Mənə konkret mahnını gətirirdilər. Onun obrazı haqqında heç danışmırlardı. İntuitiv hiss edirdim. Və inkişaf edirdim o obrazı səsimdə. Üçün dörd yaşında artıq sən Rəşid Beybutovla, Dahir Rəşid Beybutovla, Bülbülnə, Şökət xanımla səhnə bölüşmüsən. Bu sənin səviyyəndir, yox. Mən səhnə bölüşürdüm. Onların şöhrətini bölüşə bilməzdim heç vaxt. Они были первооткрывателями. Шокят ханым не гетерди, хиссият гетерди, лайла гетерди, сесе хөрмәт гетерди, düşünce гетерди, пычылдашын ләпәләр. Севгилим дәнездәді, хисс елірдім ки ләпәләр пычылдашы. Севгиледен хәбәр гетерді. О хәбәрі Шокят ханым сесі илі insanlara çattırırdı. Ya da qurban adına, bir sal yanına, sənin oduna yandım, bilmədin. O bilmədinin yangısını Şokət xanım gətirdi. Və ondan sonra artıq müğənnilər düşünməyə başladı. Mən bu yaxınlara qədər kim olduğumun fərqində deyiləm. Mən şimdi də deyiləm. Mən həmişə mənə deyəndə ki, fövqəladə səs. Mən təzə addım atırdım, ixtiyar qazanırdım. Adım adlarının yanında səslənsin. Səsim səslərinin yanında səslənsin. Flora xanım mənim ən sevimli müəllimdir. Mən ona görə xoşbaxtam ki, Flora xanımın ifası mənim hər tərəflə xoşuma gəlir. Sözü musiqiyə qardaş gətirmək, o özü müğənninin ən böyük zirvəsi və məharətidir. Əsl ixtiyarı onlar mənə sənətkar deyəndən sonra mən qazandım. Yenə də fərqinə varmadım o sözün. Çünki biz sənətkar mühitində böyümüşük. Qurban adına bir sal yadına səni O qədər bu professional səslərin arasında səslənirdim ki, artıq mən o səviyyəyə çatmağımı da hiss eləmirdim. Çünki necə aşağıdan onlara səcdə edirdimsə, bugünə qədər səcdə edirdim. Bax, indi də mənə deyirlər ki, mən ustadım. Ancaq necə ustadım? O adlar çəkilir, o vaxtlar yaşanıb və onlardan sonra mənim adım gəlir. Yeah.
Tofiq Quliyev. Tofiq müəllimin sahəsində, Qaynənə filmində mənim diapazonumu tarixə həkk elədi. Deyəndə dörd oktava, o dörd oktavanın yuxarı oktavaları, notları səslənir. Tofiq Quliyevdən mənə böyük bir qiymət qaldı, İma Sumuq. Birinci dəfə onun mən Qaynənə filmini oxuyanda o dedi ki, İma Sumuq. Muxtar Rəcəbovun mahnısı. Orada o dörd oktavanın dördü də orada eşidilirdi. Orada mən vokaliz oxudum. Я не знаю, колокольцы я не знаю. Рәшид Бейбутовда mənim biografiyamda qaldı ki, Floranın mahnısı bir aktyorun tamaşasıdır. Elza İbrahimova mənim həyatımda qızıl hərflərlə yazılan insanlardan biri. Elza ancaq otururdu musiqi və yazan kimi də mənə zəng eləyirdi. Bütün onun mahnılarının hamısını mən oxumuşam. Birinci ifaçısı olmuşam. Elza xanımla mənim dostluğum sonsuz idi. Son mənzildə də mən onu ağladım. Nəğmə dolu bir dünyamı göz açmışdı o gözlər. Bir ömürlük məhəbbətdən söz açmışdı o gözlər. Niyə birdən yoxa çıxdı o bəxtəvər gülüşlər? Niyə məni belə yıxdı? Niyə məni belə yıxdı o bəxtəvər gülüşlər? Gəl, gəl, gülüm, gəl, görüşəm, hicranına düzməz ürək. Həsrət mənə bir dağ olar, bir dağ. Mən xüsusi rəhməti İsrail haqqında demək istəyirəm. O, çox istedadlı idi. Özdə görmə qabiliyyəti yox idi onun. Ancaq elə mahir çalırdı ki, unudaram hər şeyi, unudaram mən səni. Ürəyim dözməz ancaq, özgə ilə görsəm səni. Nüsrət Kəsəmənli, İsrail Kerimov. O küskün xatirələr susacaq bilməyəcək. Bahar dönəcək yenə, bu sevgi dönməyəcək.
dönmeyecek. Bu sevgi dönmeyecek. Unutamam her şeyi. Unutamam ben seni. Yüreğim düşmez onca. Özgeyle göz, özgeyle. Özgeyle yine görsem seni. Görüş yerlerimiz bizi hey kaldıracak. Elinin hasretinden saçlarım ağaracak. Gözüm kalacak senden, fikrin kalacak benden. Kalbimi sızlayacak sevenleri. İsrail'i birinci dəfə mənim evimə Nüsrət gətirdi. Və ondan sonra Nüsrətin sözlərini İsrail bir xeyli mahnı yazdı. Və hər mahnıda məni görürdülər. Çox mahnılarını oxumuşam. Getmək istəyirsən bəhanəsiz ged. İsrail Kerimov, Nüsrət Kəsəmənli. Getmək istəyirsən bəhanəsiz ged. Oyatma ömür gülü hatıratları. Aydan oldu Zuhu. Gülara Hanım. Melhem bir insan. Şirin değil insan. Profesyonel bir piyanist. Özü de aranjman ediyordu. Özü biz birbirimize çok bağlıydık. Herden üçe kadar, dörde kadar telefonda söhbət ediyordu. Hüseyin Ağa Hadiyev həmişə deyirdi ki, mən bugün əgər bu səviyyədəyəmsə, mən Floranın çörəyini yiyirəm. Mənim zəhmətimi itirmədi. Cürət böyür, mehriban insanlar. Qüdrət böyür, sürət böyür. Müğənnilərin adına şöhrət gətirən Emin Səbitoğlu. Bir axşam taksidən düşüb payıza, bilmədik haraya hayana gedər. Bir akşam taksiden düşüp ayaza, bilmedik haraya hayana gider. Bahar hasretiyle payız akşamı yine hezin hezin titredi yürek. Bahar hasretiyle payız akşamı yine hezin hezin titredi yürek. Dünyasına dəyişən və özündən sonra böyük bir insani və şair kimi iz qoyan Vəqif Səmədoğlu. Ayrılıq bir dəniz, sən uzaq yaşıladın. Ayrılıq bir dəniz, sən uzaq yaşıladın. Ayrılıq bir dəniz, sən uzaq yaşıladın. İrxan Ağazadə. Operetta da oxuyurdu. Adı çəkilmirdi. Gözəl səsi var idi, böyüşdü olmuşu. Yoxsa xəyal, yar gəldi, yar gəldi. Birinci dəfə dueti mən onunla oxudum və çəkdiyim adları əlindən tutub özümlə aparırdım. Burada
kış parlayıp sensiz istisi yoktu. Burada yaş başlayıp sensiz kestisi yoktu. Sensiz geçen günlerim okşayır birbirine. Sensiz geçen günlerim yaşısı kızı yoktu. Hele çok güleyecek hasretin yerleri. Bir gün gider götürür dönecekleri. İlhan'la Şəfiqə xanımın gözəl duetini oxudum Bəxtiyar müəllimin sözlərinə. Bəxtiyar müəllim məni çox istəyirdi və Şəfiqə xanımla da dost idilər. Yadımda gözəl bir sözlərə Bəxtiyar müəllimin, Şəfiqə xanımın musiqisini mən oxumuşdum. Ömrümdə iki dəfə insan orkestr adama rast gəlmişəm. Onlardan da birin Şəfiqə xanımın gözünün adarı Halil. Onun da sizin için Şəfiqə xanımın çok sevdiğim şair Bəxtiyar müəllimin sözlərinə sensiz səninlə mahnısını oxumaq istərdim. Uzansın baharın gündüzüm mənim, hələ var ürəkdə çox sözüm mənim. Bu yaşda ömür gün şirin olur mu? Sevgi çirin olur, derin olur mu? Şəfiqə xanım, sizin bir neçə müddət bundan qabaq mənə bağışladığınız kitabı gətirdim və orada mənim ünvanıma çox gözəl, həzm olan sözlər yazılıb. Bir neçə kəlməni oxumaq istəyirəm. 1959-cu ildə, qarlı qoranlı gündə bir balaca qız qapımı döydü. Və sonra siz mənə yazırsınız. Sən həmişə ol, yaşa, yansın çırağın, gəlsin səsin. Sənin ilk bəstəkarın, sənin çəkidən. 9 Mal 1994-cü il. Şəfiqə xanım, bu sözləri mən sizə ünvanlandırıram. Siz həmişə olun, yaşayın, mahnılarınız tutun. Səsəniniz sizsiz olmasın Şəfiqə xanım. Öpürəm sizi, mənim ilk bəstəkarım. Mənim səhvim. Çox insanlara borcluyam. Dost, ailəvi, şəxsi və mənim gəncliyimin yadigar Oktay Rəcəbov. Ürəyimdə qorundun, saçlarımda dən oldun. Alnım qırışısan, necə? Yüreğimde koruldu, saçlarımda sen oldun. Alnımın kırışı sana, nece unudum seni. Baba müəllim benim yüreğimdi, o benim gençliğimdi. Vallahi onun qələminə qurban olum, onun ürəyinə qurban olum. Baba müəllim şərtsiz dostu. Baba müəllim mənim həyatımda sınaqdan keçən bir insandır. Müəllimlər çoxdur, oxuyanlar çoxdur. Amma hadisə çox nadir hallarda olur. Hadisə. Orxan Azərbaycan musiqisində hadisədir. Mən bilirəm, zülümdəsin, mən özüm də zülümdə. Sənsiz yaşamaq olmur,
sensiz gelmir ölümle. Sen benim günümdesin, ben de senin gününde. Bu günler de çok sağ olsun, her en öz yeri var, her en üslubu var ama hadise olmak artık alın yazsın. Allah'ın nakşelendiği bir şey. Eşmiş mevzi edilebilmez. Yani bunun için Fuar Hanım doğulmak lazım. Yani sonradan öğrenmeyle mümkün olan şey değil. Artık bu manlar tarihe düşüyor. Gözde biz yazdığımızda göre yok. Fuar Hanım okuduğuna göre var, tarihe düşüyor. Bu manada ben çok sevinirim, koşmak insanlardan, meğerliklerden biriyim ki benim. Çok manlı Fuar Hanım. Öyle. Ben bilirim, bilirim, zulümdesin. Ben özümde zulümde, sensiz hayat yok olup sensiz küsüp ölümde. Sen benim günümdesin, ben de senin. Tofik Bakıhanov. Küstü yar bende ne hayat, sevme yürgül sevmesin, eylemez könlüm şikayet, sevme yürgül sevmesin, sanmasın can alınır çün gözlerim, gözlerim gan yaştı döker takmara. Unsuz saadet sevmeyir, sevmeyir, koyar sevmesin. Azerbaycan musiki yaddaşına kızıl harflerle yazılan Cihangir Cihangirov. Hacı Xan Məmmədov. Sen fikir eleme, güzeldi hayat. Nəriman Həsənzadə. Baha satan ucuzalan dünyada. Əzəl gündən dünya yalan dünyadır. Baha satan, ucuz alan dünyadır. Dünyadan şikayetlenen Vahid Əziz. Ramiz Rövşən, onun sözleri, onun yaradıcılığı benim için bir dünyadır. Bestekarlar çoxdur ve her birinin Azerbaycan musiqisinde, dünya musiqisinde özel yeri var. Her biri Azerbaycan musiqisinin bayrağıdır. Mənim mahnılarımla obraz geldi, üsyan geldi, hıçkırık geldi, feryat geldi, dert geldi. Oynayan uşaq da geldi. Multifilmlerde olan obrazların sesi de geldi. Bir gün kana versen bana, hey uçaran ben, hey uçaran ben, hey görüşe gel desen bana, hey kaçaran ben, hey kaçaran ben, hey, hey kaçaran ben. Mirişli'nin Allah o dünyasını versin. Ben ona çok borçluyum. Ramiz Mirişli'nin
Teymur elçinin sözlerine ana laylası. Burada yettiği heyvanın kurbağadan tutmuş, canavardan tutmuş, keklikten tutmuş çok çok heyvan. 6-7 heyvanın sesini seslendirdim. Bir ses de öbürsüne okşamırdı. Turaca bak, turaca bak. Dalınca bir ofçu düşüp onu görse vuracak. Gölmeçeden kırağa çıktı ana kurbağa. Ulduzlara vurdu göz, kırıldattı neçe söz. Yatanları uyattı. İki ağız balası birden yadına düştü, özünü suya attı. Oynaştılar, dalaştılar, boğuştular, yorulup yatıştılar. Titredi kirpi düştü korkuya. Balası gitmemişti yukuya. Kayıttı ana kirpi evine. Sonra da öz sesimle ananın layrasını okudum. Yani 6-7 heyvanın balalarına olan layrasını okudum. Altın multfilmlerde mahnılarım eşidilir. 29 senetli bədii filmlerde sesim yaşadı. Bəzilerde aktrisa kimi. El çek menden. Hiç inanmıram ki sen buradasın. Sene kurban ol. Öl sene kurban. Bana bilirsen ne var? Ver. Yine saat sohbeti. Elçi gönderer kıza. Yüreği döner buza, değerler cihiz yığa, toyun kalsın payızım, gözlemesin, gözlemesin, neylesin, oh, gözlemesin, gözlemesin, neylesin. Unut beni payızda, baharda unut dedi, könlünden uzak eyle, derdi, gemi, kederi. Geçer günler anma, hasret koduna yanma, yaşı, yaşı, yaşı unuttum. Çekir bir göze dönüp, yollarda ters kimi uzanıp gülür. Yuxumdan her gece ilxılar keçir. Bilmirəm ne olur, haradan bilim. Belə getsə sınar quşların səsi, dənizində səsi gün bə gün batar. Yuban əzizim, gəl qırtar məni. Arxadan dərd çapar, qorxuram çatar. Halıma yanan gələr. Səsin düşəndə yada, ötən günləri qorub, yaxşı bax, vermə bada. Ayrılıq bir dənizmiş, sən uzaq yaşılada. Ayrılıq bir dənizmiş, sən uzaq yaşılada. Bir ötən sevgini unuda bilsən. Gönlümü sevgin ile ovudabilsen. Bir akşam yanına kayıdabilsen.
bağışla, bağışla. Beni bağışla. Bir akşam yanına kayda bir sen. Bağışla, bağışla. Beni bağışla. Almaya benzer, alma benzer almaya. Korkuram kalan düşer biri bize kalmaya, biri bize kalmaya. Через годы расстояния, через годы расстояния, пронесите сердце мечту. Пропишите постоянно в доме радости и доброту. Пропишите постоянно в доме радости и доброту. Yarın gecikip olur. Özünden çıkma, özünden çıkma. Sen en az için yubanıp yine. Особо хочу вспомнить о двух женщинах-героях. Великая для меня гордость, что я об этих двух женщинах, двух героях, достойных дочерей Азербайджана, спела и на русском, и на азербайджанском языке. И эти песни вошли в фильм. Это Зулейха Ханум, военный пилот. Бесстрашный души человек. Я про Зулейха Ханум спела. Beşli olmuş Tofik Babayev. Друг друга чувствуя плечо, подруги верные мои, ни разу еще поднимем корабли. И страна словно мать свои благословляя. Великие женщины. И еще Шевкет Ханум Салимова. В будущем она была моим педагогом в консерватории по философии. Она была капитаном военного корабля. И вот под эти пули вела корабль с очень нужным для войны грузом. Я про Шевкет Ханум Салимова спела «Сулар Газы» моего первого композитора Шафиги Ахундовой. Thank you.
Daha hiçbir şey. Hele bir sıçan bir şey oynuyor. Niye? Özün yakışı bilirsen iyi. Ne yorulmuş. %99 tamaşalarda, tele tamaşalarda sesim seslenirdi. Elə ki məni qadağ eləyirdilər, o saat o tamaşalarda yığışdırırdılar. Bir gün qərib sayarsan, bilərsən, incəliklə. Bir gün gəlib deyərsən, həyatda dincliklə. Gülürsən gün, gülərsən. Sevgine dilersen. Axır ki, belə baxanda mindən çox mahnılarım oldu. Burada tamaşa, filmlər hamısı bir yerdə mahnılarım oldu. Onlardan bir qismi rus dilində oldu. Ancaq indi axtarsan, heç bəlkə yüzünü də tapmarsan. Çünki o vaxtlar mənimlə mübarizədə mahnılarımı ya uğurlatdırırlar, ya itirdirdilər, ya razmagnitsi çeliyirdilər. Mənim fəaliyyətim, yaradıcılığım sözü sevmirəm. Ancaq yaradıcılığım desəm də yanılmaram. Fəaliyyətim eniş yoxuşlardan, qadağalardan. Bu qadağalar da məni yox eləməyə imkan vermədi. Deyirlər, mənim xəsiyyətim çox tünddür. Ancaq mən düşünürdüm, mən həqiqətin davasındayım. O qədər başım çəkib o inqilaba görə musiqidə, o qədər məni efirdən çıxardırdılar, qaytarırdılar. Min gözəl tapardım, sən mənim ömrümü qopardın. Qaytar ver ömrümü, gülümü, sən onu özünlə apardın. Gəl məni ucuz. Sovet dövründə çağırırdılar, deyirlər, bu mahnını belə oxuma. Sən qadınsan, Sovet hökuməti 55 ildir bərqərar olub. Sən ancaq haradasa tələb eləyirsən, ver mənim eşqimi, o sənə heç gərək deyil. Qaytar mənim eşqimi, o solmuş bir çiçək deyil. Deyirəm, bu sətirləri mən artıq oxudum. Əvvəl yalvara-yalvara oxudum, bəlkə sevgilim qayıdı. Görəndə ki, yox, sevgilim nəinki qayıtmır, mənliyimi də əlimdən alır, mənəviyyətimi də tapdalıyır. Məni bir insan kimi, şəxsiyyət kimi heçə yuvarlandırır. Onda deyirəm, bu sənə heç gərək deyil, qaytar mənim eşqimi, qaytar o günləri. Mən onları sənə bağışlamıram, onlar mənimdir. Ver mənim eşqimi, o sənə heç gərək deyil. Gəl qaytar eşqimi, o solğun bir çiçək deyil. Mənə tərbiyə vermək istəyirdilər, aburlu qadındır. Gərək elə oxumasın, tələb eləməsin, baş üstə deyinən. Mən baş üstə deyə bilmirdim. Necə həyatda baş üstə deyə bilməmişəm. Səsimlə də, mahnımın qəhrəmanına da baş üstə deyə bilmirdim. Çünki bilirsiniz, hər insanın varlığında, əgər o varlığın dərk eləyirsə, mənəviyyət mən var. O mən həm də mənəviyyət deməkdir. Mən nə mənəviyyətimi? Məndə. Xırdalaya bilməzdim. Nə mənim mənəviyyətimə xırdalaya bilməzdim, təslim edə bilməzdim. Ya bu iki anlayış bir addımlamalı idi, ya da ki, mən də özgələr kim olardım. Yağar zirvələdə, qarlar qarlı, kiskinə dürür. Vahid Əziz yazmışdı.
Şirin bir hayalsan, acı hatıra. Gelersen ömrümü dumanalarda, dumanalarda. Bu acı hatıranı üç dəfə mənim ifamı qadağa elədilər. Kövrək xatirə. Dedim, olmayacaq kövrək xatirə. Çünki kövrək xatirə insanı yandırmır. Acı xatirə insanı həm dik saxlaya bilir, həm ona tövbəlik gətirir. Ki, belə olma, itirdin. Həm də insanın şuuruna ayrı bir emosiyayla təsir edir. Görəndə ki, öz düşüncə çərçivəsini məni salmaq istəyirlərsə, onda mən üsyan edirdim. Onlar oldu, mən oldu, oxudum axırda acı xatirə. Şirin bir xəyalsan, acı xatirə. Gələrsən könlüm, dumanalarda. Mən elə bir nadir müğənnilərdən, o siyahıdan idim ki, mənə bədii şura diktə eləyə bilmirdi. Çünki iki dəfə o dövrün bir dəfə sədri çağırdı məni, iki dəfə də sədir müavini, birinci sədir müavini. Mənə nəyisə diktə eləməyə, mahnının anlayışın və mahnını necə oxumaq lazımdır. Diktə eləyəndə mən iki dəfə, ya da üç dəfə ərzə verdim oradan çıxdım. Mən özümü o münasibətdən qoruya bildim. Прощально прокричат далеки стаи птицы, весной прилетят к нам опять. За синий горизонт уплывут корабли, чтобы вновь мы могли их встречать. Я 20 лет почти была невыездной. Приезжал из Италии, вот, например, один из примеров. Приехали, меня выбрали. А вместо меня взяли одну фамилицу, оперную певицу. И когда он увидел, встречает, то есть я, это не я, сказали ему, что я заболела. Приехал Петухов сюда, первый секретарь комсомола. Я пела. Он был в восторге. Он записал меня на Всемирный фестиваль в Берлин. Меня, конечно, не выпустили. И что ему сказали? Она умерла. Он охал-ахал, как это? Почему вы ее не уберегли? И таких примеров много было. Яланмыш, хамсы, хамсы, ялан, хамсы, ялан. Была замечательным режиссером Тамила Ашурова. Заказывали документальные фильмы, концерты. Первый раз она сняла по своей инициативе меня. Когда она повезла в Москву, это ее слова, ей сказали, почему вы прятали этот голос? Почему до сих пор мы этот голос не знаем? Ну, судьба была такой. В фильмах, где я звучала, в спектаклях, который ставился именно по содержанию моего голоса, если голос не могли убрать, то из титров вычеркивали мою фамилию. Мультфильмы вычеркивали. Моя жизнь – сплошные запреты. Чтобы не оставить меня в истории Азербайджана, азербайджанской музыки, чтобы не оставить меня в судьбе великих людей, меня вычеркивали и не стеснялись. В 69-м году был снят фильм, документальный фильм, где Ибрагим Мустафаевич оперировал под мой голос, под мои песни. А вот уже в 2011 году фальсифицировали.
перекроили. Причем все это делали, искажали, бесчеловечно относились к судьбе моего голоса в передаче «Я дашь», то есть память. А куда делась эта память? Ата ve oğul topçu başıblar. 60-cı illərin əvvəllərində İbrahim'in təşəbbüsü ilə onlar əməliyyat zamanı musiqili terapiyadan istifadə etməyə başladılar. Və xəstənin əhval-ruhiyyəsinə müsbət təsir göstərən Mozartın, Chopin'in, Qara Qarayevin və muğam kompozisiyalarının müşayiəti ilə əməliyyat keçirirdilər. Onun mahnılarını o dövrün bir çox məşhur müğənniləri ifa edirdilər. Sözüne hiçbir söz olmaz, gözlerin yaman güzeldir. Yalanmış hamısı, hamısı yalan, hamısı yalan. Хочешь, не хочешь, называй мою фамилию, не называй, выдавала наличие моего голоса. Вплоть до того доходило, что мультфильмы, где я пела, присваивали при моей же жизни какие-то случайные голоса. И какая-то очень посредственная певица вдруг объявляла, что это поет она. Это я спела. Мне приходилось бороться, что это я. Я документально боролась. Я искала свидетелей, звукорежиссера, оператора. Мне было очень тяжело, но я это делала. Не потому, что доказать, что это я. Я не боролась за свое место в этой песне или в этом мультфильме. Я боролась за то, что меня не считали за лжеца, что я обманываю, что я много лет врала людям, выражаясь грубо. Звукооператор Кемал Сеидов. Песни исполняет Флора Керимова. Можно искажать историю, но тот, кто это делает, всегда должен помнить, что пока есть хоть один живой свидетель этой истории, ложь всегда будет очевидной. Tarix boyu məzunların haqqında kitab bıraxırdılar. Onda artıq mən işkəncədəydim. Mənim adımı salmadılar o kitabı. Flora Kerimova da Aysəf Zeynallı adına musiqi məktəbini bitirmiş məşhurlardandır. Lakin illər öncə bu məzunlara həsr olunmuş kitabçada nədənsə onun adı yoxdur. İndi götürsəz o kitabı, adım yoxdur. Heç elə bir elə adam, diplomum var şükür Allaha. Elə adam orada oxumuyor. Elə bil, heç elə bil bu nəhəng səsin mərtəbələrdə qıy çəkən vaxtı olmuyor. 4 il mən orada oxudum. Ancaq tarixinə yazıla bilmədim, görünür. Sonra yazıldım təbii ki. Sonra deyirlər, bizim məzunumuzdur, bizim. O da sonra oldu da. Xətrimə deyinəndən sonra, niyə belə oldu soruşandan sonra, həyatı zərbələrin bir-bir yaşayandan sonra. Dost bildiyim haqqıdandı, haqqıdanan o dayandı. Dünya əvvəldən yalandı, nələr gördüm bu dünyada. Akif İslamzadə gözəl səsiydi, böyük də itkili vokal sənətdə böyük itkiydi. Şəxsi dostluğumuz. Duman var, qayırdar bu sevda, durnaların qanadında, durnaların qanadında. Anası ilə böyük dostuydu. Rəhmət eləmiş Sarı xanım zəng eləyirdi. Son vaxtlar bir neçə il hələ dünyasını dəyişməmişdən qabaq zəng eləyirdi, mənimlə həvəslə danışırdı. Keçmişindən yadına salırdı. Bir dəfə bir möhtəşəm bir konsert oldu. Hərdən elə bir mahnı səslənirdi ki,
Orada mən var idim. Bax, onda qorulurdum ki, bu mahnını belə oxumaq olmaz, belə düşünmək olmaz, belə hiss eləmək olmaz. Və yana-yana o musiqi sətri evdə oxuyurdum və o fərdi o qədər bilirdim ki, mahnıya bir evladım kimi yazığım gəlirdi. Mən də belə televizorun qabağında, yana qoy tamaşıçılar məni bağışlasın, yerim görsənirdi o konsertdə. Zəng, Sarı xanımın səsi. Birdən ürəyini qısarsan, ha, belə hökmlə bir. Birdən darıxarsan, ha, o qədər sevgi ilə mənimlə danışdı ki, mən gözləmirdim bu zəngi. Ondan sonra Afaq xanım Başır qızı. Elə bir bir-biriyidən danışmışdılar. Elə bir doğrudan da mənim o konsertdə yerim görsənirdi. Elə bir mənim yoxluğum ekranda, səhnədə birdən-birə dil açdı. Zəng elədi, oxşayan sözləri ürək-dirək eşitdim. Sənsiz yaman kövrəlmişəm. Sən üçün bir də gördüm, mən gəlmişəm, darıxmışam sənin üçün. Между запретами бывали 2-3, а то и полгода люфта. Тогда композитор буквально, я не знаю, нашествие было. И все старались, несмотря на то, что они знали, что через какое-то время опять меня запретят, старались тут же записать со мной песни. Причем я их предупреждала, что это будет звучать всего-то несколько времени. Они даже шли на это. Они настаивали, они записывали. В результате вообще снимали ли эти песни с экрана? Или монтажировали? Снимали мой голос, что очень-очень... Ну, чёрное по белому всё было. Они не понимали, что меня из истории, музыкальной истории Азербайджана вычеркнуть невозможно. Из биографии великих людей вычеркнуть невозможно. Потому что хочешь, не хочешь, где-то всплывала правда. Мою манеру пения, мой тембр голоса, мой диапазон, моя манера выговаривать слова, буквы, мое отношение к песням, интерпретация этой песни, эмоциональность моей – это взрыв, это сила, это воля в этой песне, воля голоса, воля характера. Ни с кем спутать, никакую фальшь вставить было невозможно, потому что только по одному дыханию народ узнавал меня. Мен gittim dünya ki kaldı yerinde, dünyanın payızı bahar kaldı, ovcunda elini istisi kaldı, saçında elini tumar kaldı. Ну, в общем, боролись со мной, вернее, с моим голосом, всеми дозволенными, недозволенными путями. Но не думали о будущем, не думали о том, что все-таки этот голос узнаваем и оставляет следы. Вообще творилось что-то такое, что я не могла разобраться. Почему? Что хотят от меня? Что не поделили со мной? И певицы тоже. Qalanları unuduram həqiqəti yalanları unuduram məni dərdə salanları
Mən indiyə qədər başa düşə-düşə anlamıram ki, niyə barışmırlar? Mənim varlığımla niyə barışmırlar? Pis həmsə oxşamasınlar. Yaxşıyamsa nəticə çıxarsınlar. Həmin nəfərə bir dərd olsa, hökmən gəlib tapar məni. Yer üzündə bir it varsa, gəlib tapıb qapar məni. Arzum içimdə qəribdir, sinəmdə qəm göyəribdir. Yoxuma ilan giribdir, yəqin çalar omar məni. Меня нельзя было превратить в денежный знак, который можно купить и сдать сдачи мелочью. И до сих пор я такая. До сих пор я не изменяю своему характеру. Может быть, поэтому меня чтит народ. Может, поэтому меня защищает мой народ. Не дает в обиду. Я всегда говорю, мой народ был всегда рядом со мной. Это единственное, что меня не предало. Недавно Джаваншир Кулиев, композитор, сказал при людях громко: «Ты знаешь, почему они тебя не предали? Почему я рядом? Потому что ты их не предаешь. Потому что ты всегда рядом с ними. Больше их хвалы мне не надо». Мне предлагали быть народной артисткой Азербайджана, потом народной артисткой СССР. Но эта дорога была через народную артистку Армении. А я не могла согласиться с этим. Многие могут не поверить в это. У меня были свои принципы. Как-то моя бабушка Сеид Сальтанат рассказала о своем отце Сеид Мехаммед. Он на коне проходил через лес Топхана. В начале века уже была причина, чтобы еще раз отнять у моего народа земли, то, что принадлежит исконно ему. Вот его там линчевали. Отрезали ему голову, отрезали части тела, поместили в худжун. И конь принес мощи моего прадеда к нашим воротам. Прадеда ждали. At kişniyəndə, hə, atamız gəlib, babamız gəlib, они вышли его встречать, и вот над хурджуном его голова, и части его тела, и кровь. Это когда мне рассказали, я забыла об этом. А когда началась эта история с Топханой, я возненавидела все и всех. Я не могла согласиться. Я не могла быть народной артисткой Армении. Я не имела права, как представитель этого народа, который уже знал историю своего народа, быть народной артисткой этой страны. А без второй страны, в данном случае Армении, естественно, другого выбора у нас не было, как только быть народной артисткой Армении. Я не согласилась, и я нажила себе врагов. Так до конца жизни. Потому что хотели этого, потому что некоторые завидовали этому предложению, стали мне врагом. И еще потому, что я отказалась. С обеих сторон я нажила себе врагов. Qədrini bilmədiniz çörək dozun Qəlbimiz hainmiş biz nə biləydik Qatil oldunuz siz yurdumuzun Güllə bahasına zorunun gücünə Elin
nəğməsini susturmaq olmaz. Zəhər qatılacaq sevincinizə, qıssa salınacaq, qan yerdə qalmaz. Yaralı heykəllər ağlayır hər gün əvəzi, olar mı doğma yurt yerin yaman darxırlar. Füzuli bizimdir, Cəbrayıl bizimdir, Zəngilan bizimdir, Qubadlı bizimdir, Ağdam bizimdir, Laçın bizimdir, Kəlbəcər bizimdir, Şuşa bizimdir, Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Eşq olsun Azərbaycan xalqına, yaşasın Azərbaycan. Vətən deyən çoxlar olub, mən sənətkarlardan, sənətçilərdən, müğənnilərdən danışıram. Ancaq tankın qabağında, tankı saxlayan, lüləyi üzümə dirənən bircə dənə mən oldum. Arxamca da müxtəlif peşəli, akademikdən tutmuş qadınlar gedirdi. Hər birimizi küçələrə çıxardan vətənə sevgi idi. Mən evladımı, balamı evdə qoyub ağlaya-ağlaya çıxdım, dözə bilmirdim. Və o çıxan meydana bütün xalqımın çətin günləri yanımda oldu. Ölümümü gözümün qabağına gətirə-gətirə. Artıq elə bir vaxt gəldi ki, ölüm də qorxuzmadı mənə. Əzizim, yaxşı bağlar, atam, qardaşı bağlar, oğul doldu. Əyilməkdir ağlamağın təfsüzü, dərdi dartıb üzməyəni dərd üzü, ağlayanı da tez tapır dərd üzü, bəlkə belə tanrı yazıb ağlama, səsini boğ millət qızı ağlama. Qarabağın dərdi var, dərdinə qurban olum. Qayım qədim yurdu var, yurduna qurban olum. Bu mahnını mənə İlçin, İlçin İmanov, dostum ağlaya-ağlaya gətirdi. Və orada o qədər doluydu ki, mən oxudum, ağladım, oxudu, ağladı və birdən ürəyindən belə hıçqırıq çıxa-çıxa göz yaşlarına qurban olur. Torpağda qurban olun, ocağına qurban olun. 1973-cü il idi. Mən gəldim Əzbəy banisəsinə. Səhər-səhər Samir dünyaya gəldi. Çox çətinliklə gəldi dünyaya. Baxırdım, bir gülər üzlü həkimdir, qəşək, mehriban. Amma mən o vaxt tanımırdım ki, bu Xular Ağ xanımdır. Çünki ağ xalatda. Sonra gördüm orada hansı ki, o vaxt praktikaya gətirirdilər Medimistan uşaqları. Onlar bir-birinə deyir, Xular Ağ xanım, Xular Ağ xanım. Nəsə, çox çətinliklə Samiri dünyaya gətirdilər. Samiri boğazına bağırsaq dolanmışdı. Ona görə o ölü doğuldu. Onu uzatdılar stolun üstünə. O vaxtı texnika yaxşı inkişaf eləməmişdi. Balaca, indiki kimi gözüm qabağındadır, şlak götürdü Flora xanım.
bir ucunu öz ağzına aldı, bir ucunu uşağın ağciyerine yeritti. O suyunu uşağın ağciyerinden suyu çektiler, döktü kenara. Hacı bir neçə dəqiqədən sonra başladı uşaq ağlamağa. Neyse, Samiri Flora xanım çox əziyyətlə dünyaya gətirmişdi. Həyata qayıtdı Samir. Mən belə başa düşürəm, Samir bugün üçün həyata qayıtdı. Samir şəhid oldu, milli qəhrəmandı. 91-ci ildən Ağdam-Ağdərə tərtər bölgələrində vuruşub, iki dəfə dövlət çevrin qarşısının alınmasında iştirak edib. 95-ci il mart ayının 17-sində Samir qəhrəmancasına şəhid oldu. 8-ci kilometr qəsəbəsində. Ölümünün 13 gün sonra Allah rəhmət eləsin öndərimizə Heydər Əliyevə 4 aprel fərmanı ilə Samirə Azərbaycan milli qəhrəmanı adı verdi. Keçmiş Montin Parkı 96-cı il mart ayının 16-sından Samirin adını daşıyır. Orada büstü qoyulub. Mən özlüyündə deyirdim, bunda Flora xanımın da payı var. Deyirdim, kaş həyatda bircə dəfə görəm təzədən Flora xanım. Mən ona öz təşəkkürümü bildirəm ki, sizin də payınız var Samirin bugünkü adında, ad almasında, qəhrəman olmasında. Göz yaşına qurban olum, torpağıma qurban olum. Nüsrət Beyişdi olunur. Kəsəmənli ilə şəxsi dostuydu. Bütün onun mənim hansısa bir çox önəmli günlərimdə bir yerdi. Tez-tez bu evə gəlirdi. Tez-tez zarafatlaşırdıq. Allah o dünyasını versin. Sonuncu mahnısının ifaçısı mən oldum. Sədaqət xanım Arif qızının musiqisinə Qarabağda nəyim qaldı, neçə şirin çağım qaldı. Közərmiş ocağım qaldı. Onu o Sədaqət xanım gözəl bir musiqi yazdı. Biz burada yazdık onu, Nusret de gitmişti İran'a, Malice'ye. Oradan özü yok, cismi geldi. Ve onu defneleyen günü o mahnı seslendi. Yazıcılar ittifakında, yığılan insanların hönkürtü altısında. Bu yaz seni deremedim gün kesinde solan gün. Benim kimi hasret çekip gözü yaşla dolan gül. Qarabağda bağım qaldı, neçə şirin çağım qaldı. Qaralmış ocağım qaldı, evim dolu talan gül. Kafkaz mahnısı. Беда происходит с тобою, великий Кавказ. Kafkazın faciə bürünən dövründə idi. Ona görə hamımıza yaxın idi. O mahnını mən Moskvada, Peterburqda oxuyanda zal ayağa qalxırdım. Беда происходит с тобою, великий Кавказ. Ты в горьких обидах и ссорах соседей погряз. Вершины твои покраснели от крови. Сосед на соседа с оружием в гости идет. Белые флаги друг перед другом плыли. Вспомни о чести, достоинстве, братстве, любви. Помни, Всевышний, предписано жить вместе нам. Остановись, не давай больше литься слезам. Bayram Bayramov, Süleyman Əliskərov, Bəxtiyar Vahabzadə və İsmail Şıxlı. Dörd nəhəng. Birinci katibin yanına getdilər ki, biz utanırıq. Flora Kerimova ad verilməyib. Birinci katib niyəsə məni sevmirdi. Heç sevmirdi, heç bilmədim de niyə. Və dedilər ki, xalq artisti. O dedi, nə xalq artisti, nə əməkdar artisti. Mübahisə düşdü. Bu dörd nəfər qaldı bir tərəfdə. Təbii ki, o katib artıq kinin
boğmağa məcbur oldu. Və 52 yaşında mən zor gücünə, o 4 nəfərin zor gücünə və millətimin, xalqımın məhəbbətinə arxalanan o zor gücünə mənə əlləri titriyə-titriyə o adamın qol çəkdi, əməkdar artisti, 52 yaşında. Məncə məndən qabaq xalq artisti alanların bəziləri oxumurdular, uluyurdular. Çox şərəfli mənim üçün ad qazandım bu illərdə, estradanın anası. Bir dəfə nədənsə söhbət düşdü, Mirzə müəllim, Allah o dünyasını versin. Kiminsə ifası ilə mən bəhbəhlə danışırdım. Birə-birə baxdı, ona da belə qəribə bir sözdür. Ağı, sən deyəsən özündən xəbərin yoxdur. Dedim, nədir ki, nə olub? Dedi ki, sənin xəbərin var ki, sən Azərbaycan estrada vokalının 3 banisindən birisən. Mənə bu çox qəribə gəldi. O saatda heç qoymadı nəfəs alam. Rəşid Beybutov, Mirzə Babayev, Flora Kilimova. Bu sevgidən sən qorxursan, eybi yox. Mən sevərəm ikimizin yerinə. Bu eşq üçün bir gün dava çəksələr, mən gedərəm ikimizin yerinə. Minə zandır sənsiz. Sevinç Kasimova, mənə İkimizin yerinə mahnısında böyük ustad Mirzə Babayevi bağışladı. Artıq Mirzə müəllimsiz oxudum ikimizin yerinə. Mən çəkərəm ikimizin yerinə. Bir şey yəqin bilirəm. Muğam yaradan bir millətin və o millətin ki, dahi müğənniləri, dahi şəxsiyyətləri var. O millətin show business deyən bir məfhuma baş əyməyə ixtiyarı yoxdur. Mən necə dallayım sənə dünya, milyon illər qabaq yaranmışsan. Dəyişibdir daha dünya, dəyişibdir daha dövran, dəyişibdir daha insanda olan nurlu baxışlar, dəyişibdir anacan, dəyişib incə naxışlar, dəyişibdir anlayışlar, dəyişib yağan yağışlar ki, yağırdı 10 il əvvəl, daha yağmır anacan. Hanı o vəfalı yarlar, daha yoxdur o qatarlar, nə də ardınca baxanlar, yəni göylər də bilir dəyişmişik, daha göylər də çağırmır anacan. Səssiz, səhnədə gözlə qaşla danışan balaca-balaca müğənnilərin ixtiyarı yoxdur Azərbaycan mədəniyyətini, Azərbaycan namusunu, Azərbaycan qeyrətini xırdalasın öz marağı naminə, öz rifahı naminə qurban verməyə ixtiyarı yoxdur. Xudaya, xalqıma qoru. Thank you.
Mənim əcdadlarımın ruhları qoruyur. Ana tərəfdən Ağır Seyid nəsliyəm. Nənəm Seyid Səltənət. Qəbələdə Şıx Baba, Şıx Baba mənim ulu babamdır. Onun adına nəzirlər deyilir. Mənim Zöhrənisə nənəm, Şıx Babanın qızı Oliyədir. Atam onu da bilmirdi, Oliyə nənəmin. Dəfn eləyəndə üstünü mərmərlə örtdü, adın yazdı. Və fidan ağac o mərməri dəldi. Qalxdı, oldu böyük ağac. İndi o ağaca gəlib qəbələdə nəzir deyirlər və hansısa bir parça düyünləyib asırlar arzuların, diləklərin. Bilirsiniz, o neynirdi yaradan? Bax, əlim qoymuşdu başımın üstünə. Əzab da verirdi. İşkəncə də verirdi. Yıxmırdı, sürümürdü, diz üstə qoymurdu. Hardasa əymək istəyirdi, ancaq tuturdu, əyilməyim. Bax, elə məni qorudu. Şamın dodağında əriyə dilləm Allah bu sevdadan öləm dirilləm məni bir öyədən ayırma Allah Allahım mənim köməyim ol köməyim ol. Могу я его не любить, если я знаю, что он минуту, буквально секунду, до очень большой моей трагедии был рядом? Он моей жизни отнимал не мою жизнь. Он через несчастье других делал меня несчастной. Он отнимал жизнь у людей, которые даровали мне счастье. Он окольно вот так, лаская по головке, давая счастье, отнимал его. А вы знаете, что он делает? Он оттуда смотрит вниз и говорит: «Я тебя породил такой смешной, неустроенный, вечно спорящий, вечно недовольный, полусчастливый, полунеудовлетворенный жизнью, полупретензии. Это все я сделал. Я считаю, что если Богу суждено меня забрать или в ад, или в рай, то уж лучше, чтобы он отнял у меня память. Чтобы я не знала, что я умираю. Чтобы я не чувствовала горечь разлуки со своими близкими. Чтобы я не оплакивала себя. Я не буду Боженьку просить лишних часов. Mənə hərdən deyirlər ki, sənə şans versəydilər yenə də yaşamaq. Nəyini yərdin? Я всегда отвечаю, я бы чуточек скорректировала бы. А так повторила то, что прожила, но с меньшей болью. Мне было очень больно. Я все время жила, вот как будто кожу сдирают с меня и сыпят на рану соль. Я до сих пор удивляюсь. До сих пор мне странно. Я хочу видеть мир другим. Но не получается. Belə baxanda bu həyatdan narazı qalmağa mənim haqqım yoxdur. Mən heç vaxt alçalmadım. Heç bir qapını bir tikə çörəyə görə döymədim. Mən
borc almadım. Eğilmedim. Sürünmedim. Bu en büyük benim mükafatım oldu. Hayatta Allah'ımdan gönderen mükafatım oldu. İncitti beni. Yaşattı beni. İncitti beni. Herden de sevindirdi beni. İncitti beni. Ancak hiç vakit hayallerle yaşatmadı. Ben hakikatin insan oldum onun için. Ona olan bütün münasebetinin çalarların karadan tutmuş güzel günlere kadar insan oldu. Celladım da oldu, cennetim de oldu, cehennemimi de o verdi. Ancak gurur yaşadı. Ancak başı uca yaşattı. Ona göre Tanrım, senin ipe ilmığa yığılmayan bendenim. Senin her defa püsküren bir volkan gibi hayat yaşattın beni. Herden sana çok sağ ol demeye yadımdan çıktı. Herden seninle üzleştim. Herden seninle dalaştım. Herden seni inkar eledim. Çünkü çok azaplar verdin bana. Sonrasa benden kam çıkmamış yakşılıklarınla beni başa saldın ki yegane penahım sensin. Yegane arham sensin. Ve sen bana, beni bu dünyada saklayan, mehabbetiyle koruyan insanları getirdin. Ona göre, bilmiyorum belki de hayatımın sonudur. Ancak bu sonunda ihtiyar senindir. Kızım beni sana itaat etmeye öğretti bugün. Mama, her duada onun nefesi var. Dua eleyen de sen sözleri telesme demeye. Ben hiç vakti dua elememişim. Ve kızım dedi ki, anam, 11 yaşından ben Yaradan'la danışırım. Ve 75 yaşında benim kızım. Tanrım seninle danışmak öğretti. Bilmiyorum, belki sabah gene de üsyanımda sana secde ediyorum. Sen beni mecbur elemedin baş eğmeye. Ve sana da baş eğmedim. Benim sözüm oydu ki, yarattın, yaşat. Sen deme, senin rehminle ben yaşıyorum. Senin sevgin beni yaşatır. Sen elini başımın üstüne hiç vakit götürmemişsin. Belki de bu efir sözü değil. Ancak neçe iller ben gammaz olmuşum. Ben kimliğini dərk eliye eliye mənimsəməmişim. Bugün ben 75 yaşıma göre sana çok sağ oldum. Ben evlatlarıma göre sana çok sağ oldum.
Mən 3-5 nəfər mənə qayğı göstərən, mənim bu günümü, sabahımı düşünən insanlara görə sənə çox sağ ol deyirəm. Mən vətənimə görə sənə çox sağ ol deyirəm. Dilimə, musiqimə görə sənə çox sağ ol deyirəm. Dünyama görə çox sağ ol deyirəm. Böyük Azərbaycanıma görə çox sağ ol deyirəm. Bir təvəqqəm var. Hələ ki mənə bu sevincimi çox görmə. Mən qız nəvəmi görmək istəyirəm. Onu da mənə yetir. Sonra baxarıq. Bəlkə təzədən yalvardım sənə. Ancaq o soranın işidir. Thank you.